Yeni iqtisadi şəraitdə Azərbaycanda iqtisadi aktivliyin artırılması, o cümlədən qeyri-neft sektorunda daxili istehsalın genişləndirilməsi istiqamətində davamlı tədbirlər həyata keçirilir. Prezident İlham Əliyevin müvafiq fərman və sərəncamlar əsasında həyata keçirilən geniş məzmunlu islahatlar ölkədə biznes mühitinin optimallaşdırılması, sahibkarlığın və özəl sektorun inkişafına əlverişli şəraitin yaradılması da bu kontekstdə xüsusi vurğulanmalıdır. Ən əsası dövlətin iqtisadi siyasətinin başlıca istiqamətlərindən biri məhz özəl sektorun hər tərəfli dəstəklənməsi, onun daha da genişlənməsi üçün əlverişli mühitin yaradılması, bu sahədə müxtəlif yardım və təşviq mexanizmlərinin tətbiq edilməsidir. Zəhmət, ruzi, məhdud məsuliyyətli cəmiyyətinin fəaliyyəti də məhz belə bir əlverişli mühitin bəhrəsidir. Vurulmaq yerinə düşər ki, Zəhmət Ruzi MMC-nin logistika mərkəzi, ət kəsimi, ət və süd emalı fabrikindən ibarət aqrar sənaye kompleksi fəaliyyət göstərir. Müəssisədə istehsal edilən və SAP Made in Azerbaycan brendi altında bazara çıxarılan 60 çeşiddə ət və 40 çeşiddə süd məhsullarının nümunələrinə rast gəlmək olar. Zəhmət Ruzi MMC-nin ət və süd məhsulları SAP brendi altında bazara çıxarılır. Müəssisədə ət məhsullarının istehsalı prosesi müasir avadanlıqlar və texnologiyalar vasitəsilə həyata keçirilir. İllik istehsal gücü 7000 ton olan süd emalı sahəsində 40 çeşiddə süd məhsulları, o cümlədən pasterizə edilmiş süd, pendir, xama, kəsmi, qatıq, doğğa, ayran və digər məhsullar hazırlanır. Tezliklə bu aqrar sənaye kompleksində dondurma da istehsal olunacaq. Kompleksin xammalı olan tələbatı Abşeron və digər rayonlarda fəaliyyət göstərən fermerlərin təsərrüfatlarında tədarük edilmiş məhsul hesabına təmin ediləcək. Zəhmət Ruzi MMC-nin həyata keçirdiyi layihələr hesabına 150 yeni iş yeri yaradılıb və orta aylık əmək haqqı 500 manatdır. Burada istehsal edilən məhsulların Rusiya, Qazaxıstana və Asiya ölkələrinin ixracı ilə bağlı müvafiq tədbirlər görülür. İslam qaydaları əsasında hazırlanan ekoloji təmiz, yüksək keyfiyyətlə sap, ət və süd məhsulları beynəlxalq standartlara uyğun şəkildə olan faydalı maddələr və minerallarla zəngin olan məhsulları təqdim edir. İstənilən şəxs gəlib zavodda istehsal olunan məhsullarla daha yaxından tanış ola bilər. Zəhmət Ruzi MMC-nin qurucusu olan Hacı Sabir Babayev 1998-ci ildən halallıq işığına könül verərək yol gələn müəssisəyə rəhbərlik edir. Müəssisənin rəhbəri halallığa önəm verən bir insandır. Ona görə də burada komanda şəklində fəaliyyət göstərən şirkət kollektivini halallıq, peşəkarlıq, əməksevərlik kimi amillər birləşdirir. Zəhmət Ruzi şirkətinin təsisçinin nümayəndəsi Əli Heydər Fərəcullayev Səs TV açıqlamasında bildirir ki, şirkət 3 əsas istiqamətdə fəaliyyət göstərir. Bunlardan birincisi soyuducu anbar təsərrüfatıdır. Bizdə təxminən 7-8 min tonluq soyuducu anbarlarımız var. Azərbaycana daxil olan donmuş ərzaq, qida məhsullarının bir qismi bizim anbarlarda saxlanılır. İkinci böyük bir sahəmiz ət emalı sahəsidir. Günlük istehsal gücü 30 tona qədər olan istehsal sahəmiz var. Bugünkü gün təxminən 7-8 ton arasında biz günlük çalışırıq, amma bunun da üstündə durmuruq. İndi Rusiyaya ixracata icazə almışıq. Ona görə də həm Rusiyaya, həm də Körfəz ölkələrinə ixracat haqqında danışıqlar gedir. İnşallah yaxın vaxtlarda kontraktlar hazırlanacaq bu sahədə. Üçüncü sahəmizdə bizdə süd emalı sahəsidir. Burada dediyim kimi, Qalbasada da olduğu kimi 30 ton günlük süd emal eləyə bilərik. Amma biz təxminən gündəlik 7-8 ton süd emal eləyirik. Şirkət rəsmisi deyib ki, Zəhmət Ruzi MMC-nin SAP nişanlı qalbası və süd məhsullarının istehsalı Azərbaycan istehlakçılarının qida təhlükəsizliyi nişanı proqramının tələblərinə uyğun olduğuna görə platin səviyyəli qida təhlükəsizliyi nişanına layiq görülüb. Bu nə deməkdir? Süd sahəsində biz ancaq təbii süddən istifadə edirik, ət qismində bizdə ayrıca soya maddələri, digər qatıqlardan istifadə olunmur. Sadəcə olaraq təbii ət, toyuq məhsullarından qidalarımız hazırlanır və insana zərər verə biləcək heç bir qatqılar burada istifadə olunmur. Zəhmət Ruzi MMC-də məhsulların təhlükəsizliyinə tam təminat verilir və bunun üçün də şirkətin nəzdində laboratoriya fəaliyyət göstərir. Laboratoriyanın müdürü Baytarlıq Elmləri namizədi Tahir Əfəndiyev bizi yaradılan şəraitlə əyani tanış etdi. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev bu il noyabrın 16-sında şirkətə gələrək Zəhmət Ruzi MMC-nin fəaliyyəti ilə də yaxından tanış olub. Bəli, məqsəd və məram təmiz olanda çəkinən zəhmət də bəhrəsini verir. Bunu isə canlı olaraq Zəhmət Ruzi MMC-nin SAP nişanlı halal məhsullarının istehsalı prosesində izlədik. Qaldı bu məhsulları ticarət şəbəkələrindən alıb yemək, keyfiyyətinə əmin olmaq.
Halal və yüksək keyfiyyətli sab məhsulları Respublikamızın bütün bölgələrindəki marketlərdən soruşa bilərsiniz. Necə deyərlər, biz sizin üçün çalışırıq. Cəbir Məmmədov, Ceyhun Rasımoğlu, Cəlil Rəcəbli, Səs TV.